Dünənki sizin çıxışınız çox maraqlı olub. Mən xəbər portallarında oxudum. Bu şey ailənizlə bağlı çıxış eləmişsiniz. İlqarla bağlı açıqlamalar eləmişsiniz. Çox gözəl. Bəli, mən xoşbəxtəm ki, həyatımda İlqar var. Çox gözəl. Və mənim İlqarın ad günüdür. Təbrik edirik, İlqar bəy, sizi təbrik edirik. Neçə belə gözəl günlərə. Və nə yaxşı ki siz birlikdəsiniz, nə yaxşı ki siz bir yerdəsiniz. Biz demək bir yerdə idik, bir məkanda idik. Mən anlaya bilmədim ki o anı mən qaçırtmışam ama. Mən xəbər tutanda artıq siz evlənmişdiniz. Mən həmişə ki söz keç çatır axı. Hə, keç. Belə siz o qədər belə durum məsələn maraqlanıb ya deyim ki hə, məsələn o işçimiz nə oldu? Bu işçimiz evləndi, o birisi kimin ailə qurdu. Belə ya o qədər də bu belə xəbərlərin arxasınca düşən olmadı mı görə? Yəqin ki məsələn mənim yanımda danışmağı məsləhət bilmir və yaxud da heç önəm vermiblər ki danışaq bəlkə Elgizə maraq. Mənim üçün çox maraq olardı. Sadəcə mən sizin evlənməyinizi eşidəndə çox keçdim. 2 gün şok keçirdim. Vallah. Mən bir şey deyirəm. Könül Allah şahidi. Mən demək könül də deyir. Siz təsəvvür eləyin ki könül o vaxtı İlqar bəylə işləyirdi. O vaxtı. Amma biz bir otaqda oturduq da hamımız. Eyni otağımız eyni idi. Hə. Bütün günü biz bir yerdə və könül ürəyə getmişdi az qala ki, yəni ki bunu biz niyə bilməmişik yəni va belə. Hə, çox belə nətər bu xəbər həqiqətən də partlayış səviyyəsində olan xəbər idi. O necə baş verdi? Necə baş verdi? Bax siz orada necə əslində qalanda mən Elgizlə ən birinci dost olmuşam. Bəli. Ən birinci gərək televiziya məkanından danışıram. Ən birinci Elgizlə dost olmuşam və Elgizlə bərabər sosial verilişi mən ekspert idim, Elgiz aparıcı idi və biz ikimiz orada sözün əsl mənasında dostuyduq. Sadəcə olaraq aparıcı ekspert deyildi. Sözün əsl mənasında dostuyduq. Yəni bir-birimizin həmişə müdafiəsində idik. Və mən deyərdim ki, İnan ucu qədər də biz də incimemişik birbirimizdə o da şeydə. Dost da deməyib ki, mən ailə. Yox, biz siz necə oldu? Mən sizə deyim. Necə oldu? Bizim aramızda olan münasibət, əslində əvvəl mən İlqarla çox yaxın dostuydum. Münasibətimiz yaxşıdır. Xarakterimiz bir-birinə uyğun gəlir. Yox, siz bax, o vaxtı siz İlqarı tanımırdınız. Biz dost özüdür. Bu İlqarın siz verilişinə getdiniz, yoxsa haradasa bilməksiniz? İlqarın verilişinə getdim. İlqarın verilişinə məni dəvət elədilər. O vaxtı mən də veriliş aparırdım orada və mən aparıcı kimi dəvət elədilər. Verilişə getdim. Bir dənə böyük üzüyüm var idi, barmağıma taxmışdım. Əlcək nə qədər elədim, əlimə girmədi. O üzüyü çıxartdım, verdim İlqara ki, bunu saxlayın, əlcək girmir. Orada mətbəx verilişi var idi. O üzük qaldı. O üzüklə nə bir könlünüz də heç demək ki, ona vermisinizmiş. Onu unutdum o üzüyü. Efir bitdi, mən getdim, unutdum, üzük qaldı onun cibində. Ondan sonra zəng elədim, üzük də biraz qiymətli üzüyüdü, yəni dəyər üzüyüdü. Mən ona görə zəng elədim ki, bəs üzüyü gətir. O dedi ki, hə, o hər gün gəlirdi, deyirdi üzük yadımlanacaq. Sən demə, üzük maşındaymış. Özü verir. O hər gün mənlə söhbət eləməkdən ötürə, hər gün gəlirdim, yaxınlaşırdı, xayil qar, bəs üzüyü gətirdin, gəlirdi. Ay, yadımdan çıxdı. Belə düz 2 ay o üzüyü. Hanı sənin üzüklərin barmağında? Sabahdan 2-3 gün bura. Bundan sonra yaddan çıxaracaq üzüklərimi. Əlcək taxım yadım. Elə münasibətimiz yarandı. Əslində, elə nə yaxşı ki o üzüyü onda qaldı. Nə yaxşı ki. Çünki mənim həyatımdan elə bir ağır dönəm keçdi. Bunda hamı şahid oldu ki, o İlqar mənim həyatımda nə rol oynadı. İlqar mənim... Düzdür, göydə Allah. Əgər Allah o bəxti, o yazını yazmasaydı, o ölümü yazıbsa, onu nə inirsəydə qarşısını almaq mümkün deyil. Amma siz özünüzdə Anar müəllimlə danışanda bildiniz ki, məndə hansı dərəcədə ölümüydü. 85% ölümü dedilər mənə. Və mənə artıq deyirlər ki, Anar həkim özü sizə danışıb. Hətta sizi dedi ki, Nahid eşidirdi onu, yəni ki, o da eşidirdi hamısını. Dedi ki, bizə dedilər, həkimlər dedilər ki, ay Anar bəy, sən niyə özü yorursan, artıq bu mümkün deyil. Yəni ki, onu biz evə, xanımı biz evə yazaq, əziyyət çəkməsin. Demək, siz neçə ay balinsada qalmışsın, xəstəxanada neçə ay? Demək olar ki, mən 9 ay müalicə alım, böyük əksəriyyətin elə xəstəxanada. Gəlirdim, evə çatırdım, mən Anar həkimə o qədər təşəkkür eləyirəm. Mən evə gəlib çatırdım, evə çatanda qızdırmam qalxırdı. Mən elə an olub ki, mənim palata həkimimi, üzr istəyirəm, hamamdan çıxarıb gətirib, saçı yaş-yaş ki, məni qaytarırdılar və bir palataya salırdılar, palatanı bağlayırdılar, heç kəs daxil olmaz. Çünki məndə immunitet olurdu, sıfır. Qızdırma qalxırdı. Mən elə bir vəziyyətləri yaşamışam, amma onunla pozitiv idik.
10 il qar ötürürdü mən o pozitivliyi. Evə gəlirdim, deyirdim ki, gəlirdi, necəsə, hər səhər mən başımın qar, yastığımın yanında bir dəstə gül görürdüm. Və o gül ikinci dəfə təkrar, ikinci günə qalmırdı. Sabahsı yenisi gəlirdi ora. O adam məni o cür oyadırdı. O insan əlində silah idi da. Siz tanıyırdınız da İlqarı nə cür insan idi da. İlqardan üzündə gülüş görmək çox qeyri-adi bir şey idi. Amma ağzımı açırdım ki, soruşurdu necəsən, deyirdim, deyəsən depressiya düşürəm. Bu söz kifayət edirdi İlqar, bütün veşmi şokları yığırdı, qoyurdu, getdik. Harasa, məni çıxarırdı, deyirdi, əgər bu məkanda depressiya da sansa, bu məkandan uzaqlaşmaq lazımdır. Aparırdı, hara qədər, harada özümü xoşbəxt hiss edirdimsə, orada dayanırdı. Onu bugün də davam elətdirir. Bugün, məsələn, doğrudan, onu bugün də davam elətdirir. O məndən soruşdu ki, yeni ili harada istəyirsən? Dedim, nə gözəl olardı İspanya, Portugaliya gedir. Bu axşam uçuram İspanya. Yəni adam... Bu İspanya gedirsin. Ay, nə gözəl, nə yaxşı. Yəni adam... Adam dilindən çıxan hər şey edir. Allah təki bütün insanlara o cür sevgi qismət eləsin. O cür insanlar qismət eləsin. O həyatda bir siz o yarmaq var, yar deyirlər. Çox danışırsan gözə gətirərsən də özü. Valla çox danışarak gözə gətirərsən özü. Allah pis gözlərdən olsun. Amin Allah. Bəzi insanlar deyir ki, sevgi yoxdur. Sevə bilən üçün, sevmək istəyən üçün hər zaman sevgi. Valla mən sizə bir şey deyim. Bizim evdə indi uşaqlar da var, mən də varam. Adam qapının açılmağından bilir ki, mən gəlirəm. Səsim çıxmır. Qapını açıram deyir Zülfiyə gəldi. Deyirəm, sən axı nə bildin mən qapının arxası? Deyirsən, o qapını açma tərzindən bilirəm ki, sən gəlirsən. Bunun qadını bundan baş... Qadına mal da lazım deyil, mülk də. Heç lazım deyə, müəyyən ehtiyaclar. Amma o qədər böyük bir sevgi var ki... Onu görə, mən sizə deyim. Məsələn, kənardan İlqar çox quru görünür axı. Öz aramızda, gəl bunu etiraf edək. Amma demək ki, xanımlar, baxın. İnsan kənardan göründüyü kimi deyil. Görürsünüz, nə qədər romantik. Nə qədər ailə canlı və nə qədər insan. O, indi ailə başçı kimi qoyaq bir kənara. Onun insanlığı bir insan kimi nə qədər gözəl insandır İlqar. Görürük də, məsələn, o işləyir, çalışır, özdə efir adamı olmaq çox çətindir. Bilirsiniz, mən, məsələn, tutaq ki, biz işləyərdik. Nə bilim, avtobus sürücüsü ola bilərəm, ayaqqabı tükən ola bilərəm, zərgər ola bilərdi. Yəni, zərgərəm, hə, bir gün tükən bağlayım. Yoxdur, məsələn, işim var, Allah eləməsin, xəstəm var, düzdür. Amma televiziya bunu eləmək olmur. Televiziya axı başqa bir məkandır, başqa bir müəssisədir. Yəni, burada çalışan insanlar, ay, mən xəstələndim, ay, qovumum rəhmədə getdi, belə şeylər keçərli deyil. Ya sən olacaqsan, ya da olmayacaqsan. Və o, məsələn, bu çətin iş sisteminə baxmayaraq, o Zülfə xanımı bu qədər dəstək göstərib. Tək məndən getirir. Bu çox böyük qoçaqlıqdır. Mən inanmıram ki, məsələn, siz neçə ildir tanıyırsınız, İlqar, məndən də öncə tanıyırsınız. O, udduğunda deyər, uduzduğunda deyər. Adam hərbiyə bağlıdır, düzdürmü? Amma adam həmişə hər yerdə deyir ki, peynibol deyil, giz məni öldürüb. Hə, udmuşam onu, bu qəribə bir şey. Adam onu etiraf edir, yəni deməyə də bilər, adam silah xəstəsidir, adam nişanlıyaq, bilirsən nədir o? Gözündən vurur. Yarışma keçirilirdi o var. Baba, kanallar arasında olurdu. Yarışma keçirilirdi, hə, biz də oturmuşuq, kanallar arasında idi. İlqar, sonra digər də bizim, onlar çox həvəssiz axı. Həmişə hərbi, məsələn, müharibə. Onlar, məsələn, həmişə qaynar xəttdə, həmişə öndə olublar da, İlqar bəy. Ümumiyyətlə, müharibəni çox gözəl bilir, taktikanı bilir o. Məsələn, bunlar geyindər hamısı, hərbiçi, belə gözlərlə, üzlərlə şeylə çəkiblər, belə qara şeyləri. Heç mən geyimim də yoxdur. Yadımdan çıxıb geyim götürməmişim. Gəlmişəm, kostümdə oturmuşam. Nəsə, oradan bir tər düz qoş elədilər, geyindirdilər, başımam nədir, kaskadı nədir, onu da qoydular. İtələdilər bizi, müharibədir. Yəni ki, əməli başlayıb, müharibə gedir, düzdür. Bir güllələr həqiq deyil də. Amma dəyər ha adama, məsələn, alnından dəyir, adam çox belə şey olur, amma hə, amca. Yəni, sən güllə dəyəndə artıq hiss edirsən. Nəsə qan su yerinə gedir, müharibə, müsibətdir ya. Baxdım belə, dedim, İlqar, mən səni öldürəcəm. Bugün sən öləcəksən, ə? İlqar, yox, şeydə, şaq, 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 sən 5 dəyə başın lazımdır ki, mən öldür. Dedim, görərsən, mən səni öldürəcəm. Nəsə, hədəfim İlqar götürdüm. Demək, nə tər öldürdüm onu? Özdə ki, Allah, uzaqda nə özdə?
Ayhan Mehtan'a şok oldu ya. Neden onu ben vurdum onu? Onu hep şey deyir. Her yerde deyir ki adam sonra İlgar, deyir. Sonra İlgar onu hemen danışmıram, danışmam, danışmam. İlgar onu her yerde danışır ki neden vurdu benim. Bak bak böyle şeyler. Bak adamın yüreği açılır. Demek adamın yüreği açılır böyle. Mesela hayat hikayelerini eşiden de Allah'a and olsun. Doğrudan çok böyle sevinçli olursan, çok böyle insanda başka hisler yaranır. Adam sevmek istiyor, daha çok sevmek istiyor. Evet. Adam güven artır. Ben çok təəssüf edirəm ki, bəzi bəylərdən soruşursan ki, amala niye evlenmişsin? Deyir, qorxuram. Kız gelecek, bunun elinde olanlar bunun eline alacak. Elə bir çox kızlar da eyni fikirdədilər. Elgis həmişə bəylər. Hə də, yəni belə kız güvənsizdir, amma bu belə deyil. Mən o missiyalarım var, elə bil ki bu deyim. Mən xəstəliklə mübarizə apardım, göstərdim ki, əslində mübarizə aparsan qalib gələ bilirsən. Və mən o xanımlara göstərmək istəyirəm ki, qorxmayın. Əgər qarşınıza çıxacaq gözəl, əsas birinci dua edin ki, qarşıma Allah dürüst insanı çıxartsın. Nadürüst çıxmasın. Heç mən deyirəm həmişə ki, o deyirləri qız evdə qalıb, qalmayıb qız evdə. Sadəcə olaraq o qız özünə layiq olan insanı tapmayıb. O layiqsiz adam tapılmaqdansa, elə valla evində otursa ondan yaxşıdır. Gedib bir dənə uşağı böyrünə salıb, gəlib bədbəxt olmaqdansa, elə evində otursun, o özünün çörəyini yemək daha yaxşıdır. Ona görə də Allah qarşınıza layiqli bir insan çıxartsın. Və inanın ki, sevmək də gözəldir, sevilmək də gözəldir. Əsas odur ki, onu tapa biləsiniz. Mənim də həyatımda keçmə-keçdi anlar olub və mən dünən elə oydu mənim dediyim ki, yaxşı ki İlqara qədər olanı itirmişəm. Bəli. Əgər itirməsəydim İlqarı tapa. Doğrudan da mən bütün xanımlara deyirəm, qoxmayın, valla qoxmayın. Sadəcə olaraq sınayın, baxın görün, doğrudan mı sizə layiqdir? Və ondan sonra o ruh əkizinizi tapın. Həqiqətən. Bəlkə də kimin üçünsə mən yaxşı deyiləm, bəlkə kimin üçünsə İlqar yaxşı deyil. Amma bizim ikimiz bir arada yaxşıyıq. Niyə yaxşı deyilsiniz? Hamı sizə yaxşı. Ola bilər də hamı məni bəyənməyəcək. Çox gözəl. İlqar yazdı. O videonun altında bir dənəsi yazmışdı ki, düzdür, mən o yazıları heç çoxunu oxumuram. Bir dənəsi yazmışdı ki, sən niyə özün xoşbəxt hesab edirsən, xərçənglə mübarizə aparırsan. Ay Allah. Yəni, bunu yazacaq qədər səviyyədə olan insanlar var. Düzdür, heç mən həqiqətən çoxunu oxumuram, o prosto elə açıqda qalmışdı deyə oxudum. Mən şərhləri oxumuram. Bilirsiniz, mən sizə bir söz deyim. Bu qınamaq məsələsi, sonra bir dənə mən oxudum, birində mən oxudum. Gözəl sözlər çox yazılmışdı, amma o xəpiz, murdar, o həmişə hər şeyə qara gözlə, xain insanlar var da. Belə, nə istəyirsən elə? Akşi, körün gözünü açırsan, o bir 6 il bundan əvvəl bir kör uşaq gəlmişdi bizim verilişimizə. Onun biz gözünü açdı, ona da şey tapdıları. Ona da, bundan bu hadisə, yəni sən necə burada nə səbəb bir şey yaza bilərsən? Uşaq, kör uşağın gözünü açıldı uşaq. Allahın möcüzəsi oldu da. Həkim Türkiyədən gəlmişdi, çox inanılmaz bir şeydir. Özü də o Türkiyə gəlməyi, bu uşağın, belə Allah yazdı da hamısını. Elə bil ki, Allah özü bak, yazdı, o uşağın bəxtiymiş. Mən sadəcə orada vasitəçi oldum. Oturub baxıram, ona da şey qoşurlar. Ona da nəsə belə qara-qura şey yazır ki, qan qaraldır. Sən onu niyə deyirsən ki, Elgiz, çünki murdardır. Elgiz, mən saçımı keçəl eləmişdim qadınlara dəstək çünki, yəni xəstələnəndə, saçınız töküləndə, kompleksə düşməyin, çünki qadınlar ondan kompleksə düşür axı. Mən ondan fotosesiya eləmişdim. Biri-birisinin altında nə yazmışdı? Yazmışdı, bu niyə keçəli ilə özü reklam eləyir? Mən nəyəmə reklam? Mən nəyə reklam? Müğənniyən toy tutacam, reklam eləyim. Mən nəyə görə reklam eləməliyim? Əslində sizin o hərəkətiniz çox gözəl təsir göstərdi xəstə insanlara. Motivasiya yaratdı onlarda. Mən Türkiyədə həkimimin otağına getdim. Özümün həmin o burasında tatuaj etdirdiyim, tatuaj deyildi, o xınadan düzəltmişdi, mənə tatuaj olmazdı. Xınadan çəkmiş o keçəl şəkilimi mən öz Türkiyədə həkimin otağında böyüdülmüş formada gördüm. Və dedi ki, mən Azəri qızımı hər kəsə göstərəm ki, bu mənim Azəri qızımdır. Pis olsa onu qoyardı otağına. Yox, əlbəttə yox. Vay, vay, vay. Necə adamlar var.